Qazaxıstanda koronavirusu yoluxma hallarının sayı 191-ə çatıb. Qlonews.com saytı xəbər verir ki, bu barədə Qazaxıstan Səhiyyə Nazirliyi məlumat yayıb. Ən çox yoluxma halı Nursultanda qeydə alınıb. Artıq Respublikanın 14 bölgəsindən 10-da virusa yoluxma halları var. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 199 ölkə və bölgədə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyədək yoluxanların sayı 600 min nəfərə yaxındır. 27 mindən çox adam isə virus səbəbiylə dünyasını dəyişib.